Hər vaxtınız xeyir olsun. ARB 24-ün canlı efirində iş vaxtına başlayırıq. Günortanız xeyir. 3 saat canlı yayımda olacağıq. Ən son yenilənən xəbərləri sizə çatdıracağıq və təbii ki, müzakirə tələb edən məsələlər var, mütəxəssislərlə təhlil eləyəcəyik. Əvvəlcə anonsları diqqətinizə çatdıraq. Tərəfdarları qarşısında bağışlanmasını istəyən Nikol Paşinyan növbədən kənar parlament seçkilərinin keçirilməsinə hazır olduğunu dedi. Ermənistandakı mövcud reallıqları mütəxəssislə təhlil eləyəcəyik. Dövlət yol polisi son günlər Bakıda tıxacların yaranmasının səbəbini açıqladı. Səbəb sürücülərin nasaz avtomobillərlə yola çıxmasıdır. Çexiyada koronavirus testindən keçməyən təşkilat və müəssisələri cərimə gözləyir, testdən imtina edən əməkdaşlar isə 2000 avro ödəməli olacaqlar. Formula 1 üzrə Azərbaycan Qran Prisi tamaşaçısız keçiriləcək. Saatın əsas xəbərlərinə keçək. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında preferensial ticarət sazişini təsdiqləyib. Ərdoğanın imzaladığı qərara əsasən saziş qüvvəyə minib. Qeyd eləyək ki, Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında preferensial ticarət sazişi 2020-ci ilin fevralın 25-də Bakıda imzalanıb. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu və Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimov arasında görüş olub. Bu barədə Türkiyəli nazir öz Twitter səhifəsində yazıb. İşğal zamanı Dağlıq Qarabağdakı və ya Dağlıq Qarabağda ziyan dəymiş Azərbaycan mədəni irsinin bərpası üçün hər cür dəstəyi verəcəyik deyə Çavuşoğlu qeyd eləyib. Ötən gün Yerevanda iştirakçılarının sayına görə 2018-ci ildən bəri ən geniş miqyaslı miting keçirilib. Nikol Paşinyanın tərəfdarları demək olar ki, Respublika meydanını doldurublar. Öz tərəfdarları qarşısında çıxış eləyən Paşinyan hakimiyyətdə olduğu dövrdə etdiyi səhvləri qəbullanaraq bağışlanmağını istəyib. Ermənistanda yarı prezident üsul idarəsinə keçidin mümkünlüyü barədə də danışıb və eyni zamanda ölkədə referendumun keçirilməsini də istisna eləməyib. Tbilisidə müxalifətçilər və onların tərəfdarlarının Gürcüstan parlamentinin ətrafında təşkil elədikləri piket yekunlaşıb. Aksiya zamanı baş verən fiziki qarşı durmalarda 7 nəfər saxlanılıb. Piketin əsas tələbləri siyasi məhbusların azadlığa buraxılması, növbədən kənar seçkilər və Mərkəzi Seçki Komissiyasının rəhbərliyinin dəyişdirilməsi olub. Müxalifət növbəti piketi martın 5-də hökumət binasının qarşısında keçirəcəyini elan edib. Dünyada son sutka ərzində 347.981 nəfər koronavirusa yoluxub, 7.238 nəfər vəfat edib. Bu barədə Dünya Səhiyyə Təşkilatının son hesabatında bildirilib. Dünya üzrə ümumilikdə indiyədək rəsmi olaraq 113 milyondan çox yoluxma hadisəsi qeydə alınıb və onu deyək ki, son 24 saat ərzində yoluxmanın 48%-dən çoxu Şimali və Cənubi Amerikanın payına düşür. Digər yerləri isə Avropa və Cənub-Şərqi Asiya bölüşür. Yeri gəlmişkən, dünya koronavirusdan əvvəlki vəziyyətə 2022-ci ildən tez qayıda bilməyəcək. Bunu Microsoft korporasiyasının təsisçisi Bill Gates deyib. Milyarder vaksinin qısa müddətdə yaradılmasını və immunlaşdırmanın başladılmasını möcüzə adlandırıb. O qeyd edib ki, hazırda preparatları əsasən varlı ölkələr alır və bu problemlərdən narahatdır. Gates qeyd edib ki, virusun yeni ştamlarının meydana gəlməsi və təkrar yoluxma 2022-ci ildə bütünlüklə koronavirusla mübarizəyə həsr oluna bilər. Koronavirusla bağlı Çexiyadan gələn xəbər maraq doğurur. Çexiya hökuməti 50-dən çox işçisi və xidmətçisi olan təşkilat və müəssisələrin əməkdaşlarını hər həftə koronavirus testindən keçirməyə məcbur edib. 250 nəfərdən çox əməkdaşı idarələrdə testlər martın 3-də başlanacaq. Koronavirus testindən keçməyən təşkilat və müəssisələri 500 min kron, təxminən 20 min avro, testdən imtina edən əməkdaşları isə 50 min kron, təxminən 2 min avro məbləğində cərimə gözləyir. Neftin qiyməti çərşənbə axşamı səhər saatlarında OPEC iclası ərəfəsində ucuzlaşıb. İnvestorlar Alyansın koronavirusla bağlı vəziyyətin yaxşılaşması fonunda istehsal məhdudiyyətlərini zəiflədə biləcəyindən çəkinir. Bakı vaxtı ilə səhər saat 9-a olan məlumata görə Brent markalı neftin qiyməti 1,1% azalaraq 1 barel üçün 63 dollar, VTI neftin qiyməti isə 1,19% azalaraq 59 dollar 92 sentə düşüb.
1 mart 2021 il tarixinə Azərbaycanda yeni koronavirus infeksiyasına qarşı 22498 nəfər vaksinasiya olunub. Hazırki dövrdə ölkəmizdə koronavirus infeksiyasına qarşı 293360 nəfər peyvəndləmə prosesində iştirak edib. Vaksinasiya Respublikamızın bütün rayonlarında uğurla davam etdirilir. Bakıda Formula 1 üzrə Azərbaycan Qran Prisi azarkeşsiz keçiriləcək. Bu barədə Bakı Şəhər Halqası Əməliyyat Şirkətindən bildirilib. Qeyd olunub ki, martın sonlarına doğru yarış üçün bariyerlər quraşdırılacaq. Meydanda tikinti yekunlaşacaq. Təbii ki, bu may ayına planlaşdırılır. Azərbaycan telekanalları və radioları bu il keçiriləcək Formula 1 üçün media akreditasiyasından keçə bilməyəcək. Qeyd edək ki, yalnız media akreditasiyasından yayım hüququ olan ASTV-yə akreditasiya veriləcək. Fevral ayında 2371 nəfərə proaktiv qaydada yaşa görə əmək pensiyası təyin olunub. Dövlət Sosial Müdafiə Fondundan verilən məlumat var və bu məlumata əsasən onların 50,4%-ni kişilər, 49,6%-ni isə qadınlar təşkil edir. Bugün Azərbaycanda od çərşənbəsidir. Od çərşənbəsi qədim insanların günəşə oda olan inamından qaynaqlanıb. Adət-ənənəyə görə bugün tonqal qalayıb, alovun üzərindən atlanmaqla daxildəki bütün çirkabı və azar-bezarı yandırırlar. Od çərşənbəniz mübarək. Biz saatın əsas xəbərlərini diqqətinizə çatdırdıq. İrəliyən dəqiqələrdə vacib məsələlərlə bağlı müzakirələrimiz olacaq, amma gündəmdə olan bəzi məsələlər var, hansı ki onlar barədə də istərdik ki, sizə məlumat verək və Azərbaycanda elektrik xətlərinə texniki baxış dronlarla aparılacaq, bunu diqqətinizə çatdıraq. Bu barədə Azərişıqdan məlumat verilib, qurumdan bildirilib ki, dronların işğaldan azad olunan ərazilərdə qurulacaq ağıllı şəbəkələrdə təşkil edici baza elementi kimi istifadə edilməsini nəzərdə tutulub. Azərişığın mətbuat katibi Vaqif Aydınoğlunun açıqlamasına diqqət yetirək. Azərişıq ASC-nin ağıllı şəbəkələr konsepsiyası tamamilə müasir və innovativ texnologiyaların istifadəsi üzərində qurulub. Rəqəmsal idarə etməyə keçid proqramı istiqamətində aparılan geniş miqyaslı tədbirlər sırasına xüsusi təyinatlı uçuş aparatları ilə hava elektrik veriliş xətlərinə kompleks və lokal baxış keçirilməsinin təşkili də əlavə edilmək üzrədir. Belə kameralar 360 dərəcəlik panorama, infraqırmızı spektrda və temperatur göstəricilərinin vizuallaşdırılması rejimində çəkiliş apara bilir. Bundan əlavə, xüsusi yaxınlaşdırma, zoom funksiyası 25-30 metr məsafədən kiçik ölçülü zədələmələri belə müəyyən etməyə imkan verir. Ənənəvi üsulla yüksək gərginlikli hava elektrik veriliş xətlərinə texniki baxışın keçirilməsi uzun müddətli və mürəkkəb dispeçer əməliyyatlarının aparılmasını tələb edən bir prosesdir. Burada əlavə işçi heyətin, maşın mexanizmlərin, xüsusi qaldırıcı texnikanın cəlb edilməsi də qaçılmazdır. Nəticədə elektrik enerjisi verilişində uzun müddətli fasilələr yaranır, abonent məmnunluğu və xidmət keyfiyyət göstəriciləri pisləşir. Müasir texnologiyaların tətbiqi ilə bütün bu problemlər aradan qaldırılır. Yüksək dəqiqlikli vizual qeydiyyatlar aparılır, virtual arxivləşdirilir. Ən əsası, abonentlərin elektrik enerjisi verilişində fasilələr yaranmır. Bu növ xüsusi təyinatlı texniki uçuş aparatlarının işğaldan azad olunmuş ərazilərdə qurulacaq ağıllı şəbəkələrdə istifadə edilməsi də nəzərdə tutulub. Hazırda Səhmdar Cəmiyyətin mühəndis texniki heyəti tərəfindən həmin ərazilərin elektroenergetika təsərrüfatının texniki qiymətləndirilməsinin həyata keçirilməsində texniki uçuş aparatlarının tətbiqi üzrə müxtəlif layihələr hazırlanmaqdadır. Belə, artıq bütün sahələrdə demək olar ki, müasir innovasiyalardan, müasir həllərdən istifadə olunur. Bu da təbii haldır, xüsusən də işğaldan azad edilmiş ərazilər üçün. Çünki orada ağıllı kənd, ağıllı şəhər konsepsiyası qurulmalıdır. Və bu müasir yanaşmanın fonunda müasir dronları qoyub digər avadanlıqlardan istifadə etmək təbii ki, bəzi məqamlarda yersiz olandı. Ona görə də addımı vətəndaş olaraq alqışlayırıq. Dünya standartlarına uyğun şəkildə aparılmalıdır. Elə sən danışdın, ağıllı şəhər, ağıllı kənd konsepsiyasından. Bu, dünya təcrübəsində özünü doğrudan bir məsələdir və işğaldan azad edilən ərazilərə də artıq şamil edilib və yəqin ki, sən də qeyd etdiyin kimi bu standartların burada da olması kompleks sanki tədbirlərin həyata keçirilməsinə rəvac verəcək. Aydındır və regionda da maraqlı hadisələr baş verir, istər Gürcüstanda, istər Ermənistanda. Təbii ki, ən diqqət çəkən məqamları biz Ermənistanda görürük. Dünən də Nikol Paşinyanın aksiyasına
minlərlə, yüz minlərlə insan toplaşmışdı. Bir neçə dəqiqədən sonra biz bunu ekspertlə müzakirə edəcəyik. Hazırda isə biz qayıdırıq rubrikasında. Səhv etmirəmsə, bu dəfə Zəngilanlı ailənin qonağı olmuşuq. Görək, hansı təəssüratları var, bölüşsünlər bizimlə. Məcburi köçkünlərimiz 30 ilə yaxındır ki, bir arzu ilə yaşayıblar. Öz doğulduqları, məskən saldıqları, ev eşik qurduqları doğma yerlərə qayıtmaq arzusu ilə. Bugün bu arzunun reallaşmasını səbirsizliklə gözləyənlərdən biri də Füzuli sakini Feyruz Əliyevdir. O torpaq heç vaxt yaddan çıxmaz. Mən öz yurduma, elimə günü bugün getməyə hazıram. Düzdür, ən kədərli halı oradakı o adamların olmamağı adama təsir edir. Qalan başqa şeylər hamısı üçün onlar bir kərə şeydir, onlar düzələndi. Evdə, işdə hamısı düzələcək. Allaha çox şükür ki, müzəffər ordumuz, hörmətli prezidentimizin rəhbərliyi altında torpaqları azad elədi. Bundan qürur verici nə ola bilər? Feyruz Əliyev deyir ki, məcburi köçkün düşəndə uşaqlar balacaydı. İndi böyüyüblər. Hərəsinin öz ailəsi var. Onlar da o torpaqlara qayıdacağı günü gözləyirlər. Mənim yaşımda həyat bacada işləməkdir. Mənim ancaq getdiyim orada öz həyat bacamda, öz təsərrüfatımla məşğul olmaqdır. Oğlum burada müəllimdir. Elə bilirəm, o yerlərində müəllimə ehtiyacı daha çox olacaq. Onlar da getməyə hazırdırlar. Elə uşaqlar da arzulur ki, ata gedə-gelə sənin həyətində biz də ev tikək orada, Füzulidə. Artıq işğaldan azad olunan rayonların bərpası ilə bağlı geniş planlar həyata keçirilir. Bugün Qarabağda başlanan quruculuq işlərinin ən qısa müddətdə yekunlaşdırılması nəzərdə tutulub. Biz qayıdırıq rubrikasına baxdıq. Füzulidən olan ailəni dinlədik bu dəfə. Biz müzakirələrimizə, efirimizə, canlı efirimizə davam edirik. Az əvvəl həmkarım anonsunu verdi. Ermənistandakı vəziyyətə danışacağıq və xüsusilə dünən baş verənlər diqqət mərkəzində idi. Çünki səhər saatlarında, dünən və günorta saatlarında Nikol Paşinyanın əleyhdarları aksiyalar keçirdilər. Axşam saatlarında isə Nikol Paşinyan tərəfdarları ilə birlikdə miting keçirdi. O tərəfdarlara qarşısında çıxış etdi və bir sıra bəyanatlar verdi. Bunlardan biri o idi ki, öz səhvlərini etiraf elədi və dedi ki, məni bağışlamağınızı istəyirəm. Bu 2 il 10 aylıq bir müddətdə çox səhvlər etmişik. Əslində, Rəhman, bunu çox ekspertlər müzakirə edərkən belə dəyərləndirirlər ki, Nikol Paşinyan səhvlərini boynuna almaqdan heç vaxt qorxmur. Bu, sanki onun öz tərəfdarları tərəfindən müsbət qarşılanan bir amildir. Ola bilər ki, Nikol Paşinyan da ən çox buna görə dəstəkləyirlər. Çünki sən də qeyd etdin ki, minlərlə insan gəlmişdi ona. Valla, sən deyə bilərsən, amma mənə elə gəlir ki, birazdan Zaur müəllimdən soruşacağıq. Amma mənə elə gəlir ki, siyasətdə səhv olmur. Olsa belə onu 100 millərin qarşısında demək, bilmirəm, o özü də bir siyasi yanaşma tələb edir ki, bunu hansısa formada desin ki, səhvlərin hamısı bunun boynunda qalmasın. O ki, qaldı Ermənistandakı son vəziyyətə, sözün açıq o qədər kütlə yığacağına inanmırdım. Amma sonradan düşündüm ki, niyə də olmasın? Çünki Paşinyana alternativ yoxdur. O baxımdan... Çarəsizlikdən ola bilər ki, və sən qeyd etdiyin kimi sağlam düşüncəli bir lider ortaya çıxara bilmirlər deyə hazırda Paşinyanın tərəfində dayanırlar və dünən verdiyi bir sıra bəyanatları var idi. Növbədən kənar seçkilərinə hazır olduğunu deyir, özünə güvənir o məsələdə. Sonra yarı prezident seçki üsulu dairəsinə keçməklə bağlı, idarə formasına daha doğrusu keçidlə bağlı da fikirlər səsləndirdi. Maraqlıdır və ehtimallara görə deyəsən martın 3-ündə də bir aksiya keçirməklər, yəni onun əleyhdarları keçirəcəklər. Çünki Nikol Paşinyan... O baxır müxalifətin yanaşması. Əgər müxalifət davamlı olaraq bu prosesə davam deyərsə, onda Paşinyan da təbii ki, evində oturmayacaq. Zaur müəllimlə danışaq, o da prosesləri ən çox izləyən adamlardan biridir. Siyasi şərhçi Zaur Məmmədov studiyamızın qonağıdır. Xoş gəlmişsiniz, Zaur müəllim. Çox sağ olun, xoş gəlmiş. Zaur müəllim, ilkin ehtimallar odur ki, müxalifət Nikol Paşinyan nə qədər açıqlama verirsə versin, geri çəkilmək fikrində deyil. Siz nə düşünürsünüz? Müxalifət geri çəkilmək fikrində deyil, çünki bugün Ermənistan daxilində biz təkcə hər hansı bir hakimiyyət uğrunda mübarizənin şahidi deyilik. Biz Ermənistan daxilində ideologiyaların savaşının, müxtəlif qrupların savaşının şahidiyik ki, bu dövlətçiliyin gələcəyini məhz həmin bu
2021-ci ildəki hadisələr mən düşünürəm ki, olacaq. Və bu il seçkilər əgər baş tutarsa payızda, əgər referendum baş tutarsa, qanunsu dəyişiklik baş tutarsa, Ermənistan dövlətçiliyinin gələcəyi və yaxud keçmişə hal-hazırda getməsi ilə bağlı çox ciddi şəkildə mübarizə meydandadır. Təbii ki, biz 44 günlük müharibədən sonra, qalib gələndən sonra bütün bunların şahidi olduq və birdən Ermənistan cəmiyyəti yuxudan oyanaraq başladı ki, düşünməyə, hansını ki, biz uzun müddətlik deyirdik. Sən demə ki, 1988-ci, 1990-cı illərdə onların bu miyasum formulu, Qarabağın Ermənistana birləşdirilməsi formulu bunların inkişafına yox, əksinə, belə deyək, ucmaqlarına gətirib çıxartdı və bu illər ərzində nə Ermənistan, nə Dağlıq Qarabağdakı separatçılar biz bilirik ki, öz yaşadıqları bölgədə, başçıq etdiyi bölgələrdə daşı-daşın üzərinə belə qoymadılar. Və nəticə etibarilə, bugün ermənilər Cənubi Qafqazın ən geridə qalmış, erməni cəmiyyəti və Ermənistan dövləti bugün Qafqazdakı heç bir proseslərdə iştirak etməyən bir dövlətə çevrildilər. İndi ona görə də, dünənki mitingə biz baxarkən, dünənki mitingdə qonşu küçələrdə bir-birinə əks olan, lakin bir-birinə yeri gəlmişkən, oradakı insanlar bir-birinə heç nifrət bəslənmirdi. Burada biz erməniçiliyi xüsusilə vurğulaya bilərik. Bəli, siyasətçilər bir-birinə nifrət bəsləyir, lakin insanlar toqquşmaların olmaması, ətraf küçələrdə də toqquşmaların olmaması bunu bir daha sübut edir. Lakin digər tərəfdən, biz gördük ki, bir-birinə qatı şəkildə əleyhinə olan şəxslər oradaydı. Ermənistan müxalifətində kimlər dünən çıxış elədi? Bilirsiniz, ümumiyyətlə mən düşünürəm ki, bu müxalifətin dünən də həmçinin insanları toplaya bilməməsinin ən əsas cəhəti ondan ibarətdir ki, heç bir yeni fiqur yox idi. Az çox yeni fiqur qismində biz dünən Artur Vanasyanın adını çəkə bilərdik ki, hansı ki bir müddət Nikol Paşinyanın dövründə Milli Təhlükəsizlik Naziri olub, digərlər kimlər idi, çıxış etdilər. Manukyan bəllidir, biz bu studiyada da onun haqqında çox danışmışıq. Seyran Ahanyan, Ermənistanın keçmiş müdafiə naziri. O, Ahanyanın məşhur sədlərini darmadağın etdi bizim ordumuz. 2016-cı ilin aprel döyüşlərində elə Ahanyanın başda olmaqla bir çox generalların hakimiyyətdən getməsində Azərbaycan ordusu mühüm rol oynadı. İndi onlar durub hansı alternativ belə deyək də xalq qarşısında alternativlikdən çıxış edə bilərlər və digərləri orada çıxış edənlər. Və bunun əksinə, Nikol Paşinyanın təqdim etdiyi, Nikol Paşinyanın tərəfdarlarının və Sorosçularının gördükləri Ermənistanın inkişaf istiqaməti isə bu nə deməkdir? Bu istiqamət daha çox Ermənistanın özünə tuşlanan, vurğu edilən və Ermənistanı Avro-inteqrasiyada görən bir inkişaf meylidir ki, bir hərəkətlənmə meylidir ki, bunu erməni cəmiyyətinin bir çox üzü istəyir. Və bir, siz indi dediniz ki, dünən Paşinyanın tərəfdarları daha çox idi. Bəli, elə idi, Paşinyanın tərəfdarları daha çox idi, meydan dolmuşdu. Düzdür, istənilən hakimiyyət əslində bu qədər meydanı toplaya bilər, bu qədər insanı. Çünki bilirik də, dövlət aparatının işçiləri dünən ilə Paşinyanın yanına avtobuslarla müxtəlif rayonlardan İrəvana gəlmişlər. Lakin digər tərəfdən, axı, məsələnin nonsensliyi ondan ibarətdir ki, qəribəliyi, müharibədə uduzan bu liderin ətrafında toplanan insanların say baxımında heç də az deyildi sizin vurguladığınız kimi. Niyə az deyildi? Çünki erməni gəncliyi, dünən də gördük biz, İrəvan meydanlarında müxalifətin belə deyək, mitingində erməni gəncliyini görmədik. Ümumiyyətlə, gənclik bu 18 yaşından, hələ ən az 18 yaşından, 16 yaşından, 35 yaşına kimi tutmuş şəxsləri biz hesab edə bilərik. Və bu qədər insan, hansı ki, istənilən cəmiyyətdə çoxluq təşkil edir, mitinglərə qatılmırsa, pasivlik nümayiş etdirirsə, bu artıq müxalifətin iflası deməkdir. Yəni, müxalifət əgər gənclər yoxdursa, əgər orta sahibkarlar yoxdursa, kiçik sahibkarlar yoxdursa, hansı resursdan qalib gələ bilər? Ordu ilə ancaq çevriliş formasında bəli, belə yox. Zahir müəllim, Ermənistanda baş verən hadisələrlə bağlı istər Rusiyalı müstəqil ekspertlərdən söhbət gedir, istər Rusiyalı olsun, Türkiyəli olsun, Avropadan bəzi müstəqil siyasi ekspertlər fikir bildirirlər sosial şəbəkələrdə. Bilmirəm, nə dərəcədə uyğundur yoxsa yox, sizin yanaşmanızı öyrənmək istəyərdim. Bəzi məqamlarda Saakaşvili ilə müqayisələr aparılır və Paşinyan Saakaşvilinin izi ilə gedir kimi fikirlər səsləndirilir. Müqayisə doğrudur, yoxsa yox?
Geri gelmişken Saakashvili dediniz, Gürcistan'da da artık bir neçə gündür ki mitinglər davam edir müxalifətin, Saakashvili'nin partiyasının və həftənin sonuna da onlar yeni bir nümayişi elan ediblər və bu hadisələr ətrafında və ümumilikdə Paşinyan və Saakashvili ətrafında mən müqayisə aparmaq istəməzdim ona görə ki, Saakashvili doğrudan da Gürcistan'ın gələcəyini düşünən, Gürcistan'da korrupsiyanı nəticə etibarilə yox edə bilər, Gürcistan'da oturuşmuş banditizmi o zamanlar 1990-cı illərdə məhv edən və bir çox, belə deyək, həm də qaranlıq iqtisadiyyata qarşı və s. və s. kimi çox müsbət onun hərəkətləri oldu. Nikol Paşinyana gəldikdə isə biz görürük ki, bəli, formula olaraq, şuar olaraq Saakashvilinin haradasa şuarlarını oxşayır. Lakin davranışda, reallıqda biz bunu görmürük. Nəyə nail oldu ki, Paşinyan 2018-ci ildən bu yana? İndi biz gördük ki, parlament da onun əlindəydi. Yox, mən yeni yanaşmanı deyirəm. Müharibədən sonraki yanaşma. Onu bir müddətdir ki, artıq əslində başqa ekspertlər də bildirirdilər. Hətta Paşinyan özünü deyirdi ki, biz Ermənistanda Gürcistandan da irəli gedərək demokratiya qurduq və quracaq və s. Bu olanlar göstərdi ki, qurmadıq. İndi baxın, Nikol Paşinyan nə təqdim edir? Dünən çıxışında da bildirdi. Parlamentli Respublikadan artıq yarın prezidentli Respublika qayıdır. Yəni, prezidentli parlamentli Respublika qayıdır. Elə onu soruşmaq istəyirəm ki, sizdən bu zaman nə dəyişəcək? Burada bilirik ki, məsələn, prezidenti Armin Sarkisyanın da bəzi yerlərdə açıqlamalar olur. Məsələn, dünən Nikol Paşinyanla görüşmüşdülər. Orada düzü burada baş qərargah rəisi ilə bağlı veriləcək qərarları danışırlar daha çox. Orada Armin Sarkisyan qeyd edir ki, mən hər şeyi konstitusiyaya uyğun şəkildə edirəm. Sanki idarə etmə üsulunda Ermənistanda ciddi bir qarışıqlıq var və bu yarı prezidentli siz qeyd etdiniz idarə üsuluna keçərsə, nəsə dəyişəcək yoxsa yox? Bilirsiniz, əslində, yarı prezidentli idarə üsulu mənim fikrimcə daha qarışıq idarə etmə üsuludur. Prezidentli Respublika və Parlamentli Respublika da burada bəllidir. Prezidentli Respublika da prezidentin əlindədir, demək olar ki, əksər səlahiyyətlər. Parlamentli Respublikada isə parlament seçkiləri nəticəsində baş nazirin əlindədir və parlamentin əlindədir bu məsələ. İndi prezidentli parlamentli Respublikada isə bu, prezidentin əslində səlahiyyətlərinin bir qədər də çoxalmasına gətirib çıxardan mühissutdur. Görünən odur ki, Nikol Paşinyan gələcəyi hesablanaraq Armen Sarkisyanın hakimiyyətdən getməsi və özünün deməli, gələcəyini düşünən bir hərəkət etmək istəyir. Ola bilsin ki, prezident olmaq istəyir Nikol Paşinyan gələcəkdə. Bəli, əgər konstitusiyaya dəyişiklik edirlərsə və yaxud öz adamını edilə bilər sizcə? Çünki o qeyd etdi konstitusiyada bəzi səhvlər var, çatışmazlıqlar var. Bu referendum nəticəsində həllini tapa bilər və bugünkü sosioloji sorğularda da biz görürük ki, Nikol Paşinyanın yanında olan şəxslər haradasa 30-35% civarındadırlar. Müxalifətin yanında olan şəxslər 10%-a yaxındırlar. Qalanı isə bir tərəfdir. İndi ona görə də əsas mübarizə bütün seçkilərdə olduğu kimi bu seçkilərdə və yaxud referendumda da ondan ibarət olacaq ki, həmin o neytralların səsini qazanmaq. Hər halda Ermənistan daxilində baş verənlər bir də onu göstərdi ki, hələlik iqtidar daha güclüdür. Onu göstərdi ki, Rusiya Ermənistan müxalifətinə dəstək vermədi hələlik bu müddət ərzində və biz bilirik ki, xarici müdaxilə çox əsasdır. Bir də onu göstərdi ki, dünyanın demək olar ki, qabaqcıl dövlətləri, ələxsus Avropa İttifaqı, Türkiyə, ABŞ kimi dövlətlər Ermənistanda hakimiyyət dəyişikliyində maraqlı deyirlər və hakimiyyət çevrilişində də maraqlı deyirlər. Zaur müəllim, sualım var. Buyur, buyur. Deməli, biz danışırıq ki, Nikol Paşinyanı daha çox dəstəkləyənlərin səbəbi də odur ki, onun yerinə bir alternativləri yoxdur. Yox. Nikol Paşinyanın yerinə alternativ bir figur kimi necə bir adam ola bilər ki, sizcə o Paşinyanı üstələyə bilər və həqiqətən də onun tərəfdarları daha çox ola bilər? Paşinyanı üstələyə biləcək alternativ figur o şəxs ola bilər ki, həmin o cərgədən çıxmış, qərb meyilli, Avropa İttifaqı deməli, istiqamətində xarici siyasət yürütmək istəyən gənclərin, tələbələrin, orta təbəqənin, liberallaşmanın tərəfdarı olan şəxslərin hansı ki etimadını qoruya bilər, rüşvətxorlara qarşı şüarlarla çıxış edə bilər və s. Biz bugün baxanda görürük ki, yoxdur həmin şəxs. Həmin şəxslər kimlərdir? Ermənistan müxalifəti deyir, biz hakimiyyətə gəlmək istəyirik, Nikol Paşinyan pisdir, lakin sizin müsbət cəhətiniz nədən ibarətdir? Xarici siyasətlə bağlı. Onlar Rusiya-İran müttəfiqliyi ilə danışırlar, Türkiyə qarşı düşmənçilik və revanşizm ilə danışırlar Azərbaycana qarşı. Erməni xalqı müharibədən qorxur.
Erməni xalqı qorxaq olduğunu nümayiş etdirdi. Yenə də revanşizləri seçərək öz oğullarının döyüşlərdə həlak olmasını istəyərmi? Yox. İkincisi, bugün erməni cəmiyyətini düşündürən Qarabağ deyil. Bugün Ermənistandakı vətəndaşları düşündürən bir nömrəli məqam onların hüquqlarıdır, liberal dəyərlərdir, onların sosial və iqtisadi şəraitidir. Sosial iqtisadi şəraitdən Manukyanın hansısa bir fikri oldu mu? Və yaxud digərlərinin fikri oldu mu? Yoxdur. Onların əsas şüarı siz demişkən revanşist düşüncədir. Bu da yəqin ki, öz nəticəsini verməyəcək. Onlar çünki çox yaxşı bilir ki, birinin qalibiyyəti digərinin məğlubiyyəti yox. Məhv edilməsi ilə nəticələnəcək. Ona görə amansız mübarizənin biz qarşıdakı günlər və həftələr ərzində daha da şiddətlənəcəklərinin şahidi olacaq. Yəni burada açıq-aşkar seçkilər keçirilməlidir. Yəni Paşinyan belə yola davam edə bilməz. Burada açıq-aşkar Ermənistan siyasi sistemində paralicin biz gördük təzahürünü. Çünki əgər prezident və başnazirin siyasət belə deyək, fikirləri uzlaşmırsa, əgər ordu ilə başnazir arasında, hakim partiya arasında uçurum varsa, bu siyasi sistem çox davam edə bilməz. Ona görə növbədən kənar seçkilərin keçirilməsi, konstitusiya dəyişikliklərin edilməsi məqbuldur. Nə qədər də Nikol Paşinyan düzdür bir ara dedi ki, xalq bunu istəmir. Amma bu artıq hakimiyyət qarşısında olan real çağırışdır, çünki hakimiyyət daxilində bunu istəyən qüvvələr var. Amma Fidanın dediyi o yeni fiqurun yetişməsi üçün də mənə gəlir ki, bir kəftə bəs eləmir, bir neçə il lazımdır ki, həmin o fiqur yetişsin. İndi Ermənistanda məsəl üçün bəzi demək ki, fikirlərə görə Ararat Mirzayanı hakim partiyanın bir qrup üzvü həmin kadr kimi hazırlayırdı və əgər növbədən kənar seçkilər olsaydı may-iyun aylarında, o zaman Nikol Paşinyanın partiyasından namizəd kimi həmin o Ermənistanın bugünkü spikeri döyülən yeri gəlmişkən, 10 noyabrda döyülən küçədə Ararat Mirzayan olacaqdı. Lakin Paşinyan gördü ki, burada müxalifətin və ona qarşı olan kütlənin sayı azdır. Əvvəlcə çünki müəyyən hesablamalara görə dekabr ayında bildirilirdi ki, may ayın sonu və iyun ayının əvvəllərində Ermənistanda parlament seçkiləri keçirəcəkdir. Lakin indi artıq payıza Ermənistan başnaziri tərəfindən saxlanılıb. Görünən burada Rusiyada maraqlıdır ki, Cənubi Qafqazda belə deyək, Rusiyanın koordinatorluğu ilə başçığı altında bu barışdırıcı prosesdə, bu barışma prosesində müdaxilələr olmasın kənar. Ermənistandakı hakimiyyət dəyişikliyi və seçkilər isə bir qədər uzada bilər bu məsələni. Onsuz da biz bilirik ki, son 3 gündə istər Xankəndidə, istərsə də ki, Ermənistanda Dağlıq Qarabağla bağlı müəyyən provokativ adımlar atılır. Biz bununla bağlı məlumatları da eşidirik. Gah eşidirik ki, ermənilərdən hər hansı bir əskərləri gizlədərək avtomobillərlə Laçın dəhlizi vasitəsilə gətirirlər. Təbii ki, Xarici İşlər Nazirliyi də daim bunu diqqətə saxlayır və bəyanatlar verirlər ki, bu təxribat xarakterli adımlardan artıq çəkinməlidirlər və əsas danışılan da odur ki, ekspertlər həmişə bunu şərh edərkən qeyd edirlər ki, buna biraz zaman lazımdır ki, tam şəkildə bu hadisələrin kökü kəsilsin. Təbii ki, bilirsiniz, birdən-birə hər hansı bir problemin həll edilməsi mümkün deyil. Bunun üçün biraz zaman lazımdır. Yeri gəlmişkən, həmin o Fidan xanım, siz dediyiniz məsələ ilə bağlı Rusiyanın parlamentinin üst palatasının sədri Valentina Matviyenko da bugün açıqlama verdi və o Ermənistana xəbərdarlıq etdi. Bu da ciddi şəkildə, çünki Rusiyada ikinci, üçüncü şəxs sayılan Matviyenkanın xəbərdarlığı o deməkdir ki, revanşizmdən əl çəkməlisiniz və təxribat əgər törədərsinizsə, bu artıq erməni dövlətçiliyi üçün pis nəticələr verə bilər. Çünki Azərbaycan artıq ciddi şəkildə antiterror əməliyyatı Xankəndi və ətraf rayonlarda aparılması ilə bağlı da düşünməkdədir. Biz hər bir adım ata bilərik, lakin hələlik məsuliyyəti sülh məramların üzərinə qoyaraq, onlardan və eyni zamanda Rusiyadan, Kremldən mühim adımların atılmasını gözləyirik ki, yaxın həftələr ərzində mən düşünürəm ki, diyaloq şəklində bu təxribatların qarşısı da alınacaq. Təbii ki, Zamir, bu da başqa bir müzakirə mövzusudur. İnşallah növbəti günlərdə bunu da sizinlə danışarıq. Çox sağ olun, biz təşəkkür edirik Ermənistandakı bu böhranlı vəziyyətlə bağlı öz yanaşmanızı təqdim etdiyinizə görə. Minnətdarıq. Studiyamızın qonağı siyasi şərhçi Zaur Məmmədov idi. Bu arada biz Zaur müəllimlə Ermənistandakı son vəziyyəti danışa-danışa koronavirusla bağlı Azərbaycandakı mövcud rəqəmlər açıqlandı. Heç də xoşa gələn rəqəmlər deyil. Azərbaycanda koronavirus infeksiyasına 352 yeni yoluxma faktı qeydə alınıb, 143 nəfər müalicə olunub, sağalıb, evə buraxılıb. Son sutka ərzində 2 nəfər COVID-19-dan dünyasını dəyişib. Hələ ki,
belə deyək də, yoluxma minin üzərində deyil, ona görə də ehtiyatlı olmağımızda fayda var. Hələ ki, üç rəqəmlidir, amma artımı biz müşahidə edirik. Yəni, həmişə belə olur. Keçən dəfə də xatırlayırsanızsa, elə bu rəqəmlərlə başladıq, bir də ayıldıq ki, minin üzərində gündəlik yoluxma var. Düzdür, ictimai nəqliyyatdan da şikayət edən adamlar var ki, bəs avtobusda sıxlıq böyükdür, ona görə yoluxmanın sayı artır, dayanacaqlarda insanlar bir-birinə çox yaxın məsafədə dayanmağa məcburdular. Mövcud faktı, hadisələri reallığa uyğun olaraq qəbul etməliyik. Bütün bunlara baxmayaraq, maskadır, fiziki məsafədir və əllərin vaxtında dezinfeksiya olunmasıdır. Biz hər birimiz ayrı-ayrılıqda bunlara riayət etməliyik ki, yoluxmanın artımına səbəb olan məhz biz olmayaq. Həm də onu nəzərə alaq ki, vaksinasiya prosesi davam edir. Ümid edirik ki, effektiv nəticələri görərik, amma bir məsələ də var ki, vaksinasiyaya cəlb olunan insanların sayında da artım olmalıdır və bütün əhatə etməlidir insanlara ki, artıq həqiqətən də istənilən nəticələri əldə edə bilək. Bir digər mövzunu işıqlandıracağıq. Bilirik ki, Azərbaycanın ən böyük bu layihələrindən biri Qarabağa qayıdışdır və təbii ki, Qarabağa qayıdış prosesində orada infrastrukturun qurulmasıdır, müxtəlif proseslərin həyata keçirilməsidir. Bunun üçün bir sorğu keçirilir. Biz studiyamızda da bu barədə müzakirə aparmışdıq. İlkin istiqamətdə Qarabağa qayıdışla bağlı sualların formalaşması. İndi isə artıq bizdə olan məlumata görə minlərlə insan bu sorğuda iştirak edib. Hətta ilkin nəticələr də var biz bildiyimizə görə. Biz bu məsələni çalışacaq ki, müzakirə eləyək, son vəziyyəti öyrənək. Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun şöbə müdürü Rəsmiyə Abdullayeva studiyamızın qonağıdır. Ondan soruşacağıq ki, onlayn keçirilən sorğuda nə qədər insan iştirak eləyir, ən çox hansı suallara, ən çox hansı cavabları verirlər. Rəsmiyə xanım, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Çox sağ olun, təşəkkür edirəm. Bir daha tamaşaçıların diqqətinə çatdıraq ki, sorğu.ada.edu.az portalında bu sorğu həyata keçirilir. Rəsmiyə xanım, son rəqəmlər nə deməyə əsas verir? Yəni, nə qədər şəxs artıq bu sorğuda iştirak edib? Bildiyiniz kimi bizim onlayn sorğumuz fevral ayının 22-sindən aktiv olub. Artıq deməli fevral ayının 22-sindən başlayaraq bizim deməli məcburi köçkünlərimiz, hətta məcburi köçkün olmayan insanlar da bu sorğuda bizdə olan məlumatlara görə iştirak edirlər. Amma sayılır onların cavabları? Xeyr, onların cavabları sayılmayacaq. Biz bu bir tədqiqat layihəsidir. Bu sorğunun nəticələri təbii ki, sorğu başa çatdıqdan sonra emal olunacaq, təhlil olunacaq. Təhlillər zamanı həmin deməli məcburi köçkün olmayanların cavabları nəzərə alınmayacaq. Biz bu sorğuda məqsəd məhz məcburi köçkünlərin arzu və niyyətlərinin qayıdış prosesi zamanı onların istəklərinin öyrənilməsidir. Artıq sorğuda deməli 10 minlərlə baxış sayısı var. Yəni həmin elektron ünvana 10 minlərlə baxış sayısı var. Minlərlə insan da sorğuda iştirak edərək öz arzu və niyyətlərini bildiriblər. Sorğudakı suallarla biz də tanışıq və oxuyuruq hərdən. Əlavə olunan suallar da var mən bildiyim qədərilə və bir məsələ var ki, maraqlıdır ki, məsələn, Qarabağı canlı olaraq görməyən gənc nəsil daha çox necə cavablar verir? Fərqlənirmi onların cavabları? Bilirsiniz, biz hələ nəticələri emal etməmişik, çünki bunun üçün hələ tezdir. Biz indi deyə bilmərik ki, gənc nəsil hansı cavabları verir, yaşlı nəsil hansı cavabları verir və yaxud da ki, orta nəsil. Amma ilkin nəticələr onu deməyə əsas verir ki, böyük əksəriyyət yəni, hazırdır ki, Qarabağa qayıtsın. Hətta ilkin mərhələdə Qarabağa qayıtmağı düşünürlər. Siz bilirsiniz ki, özünüz də qeyd etdiniz ki, sorğu anketi ilə tanışsınız. Orada suallar yer alıb ki, hansı mərhələdə qayıtmaq istərdiniz? Çünki bilirsiniz ki, ərazilər artıq tamamilə dağıdılmış vəziyyətlərdir. Mənfur qonşularımız, düşmənlərimiz orada daşı-daşı üstünə qoymayıblar və təbii ki, bu böyük bir zaman tələb eləyəcək ki, bu quruculuq prosesi başa çatdırılsın. Amma artıq insanlarımız o əhval-ruhiyyədədirlər ki, istəyirlər ki, tez bir zamanda qayıtsınlar öz ata-baba yurdlarına və bizim sorğun da ilkin nəticələri bunu deməyə bizə əsas verir ki, insanlarımız böyük sevgi ilə bu prosesə hazırlaşırlar. Mən ən çox maraqlı olan sualın cavabı budur. Görəsən, əksər insanlar nə cavab verəcəklər? Qarabağa qayıtdıqdan sonra nə cür işləmək istəyirsiniz? Dövlət sektorunda, özəl sektorda sahibkarlıq fəaliyyətinə məşğul olacaq. Bu üç versiyadan hansını daha çox seçəcəklər? Yəqin ki, cavablar emal olunandan sonra biz sizinlə danışacaq. Bir də keçən dəfə elə sizin əməkdaşla, Elmlər Akademiyasının nümayəndəsi ilə bu sorğu barədə danışanda dedi, bu hələ birinci mərhələdir sorğu üçün. Növbəti mərhələləri necə təsəvvür edirsiniz? Yoxsa artıq bir cızmaqara var növbəti mərhələlərlə bağlı? Sizin də qeyd etdiyiniz kimi
kimi bu deməli birinci mərhələdə onlayn sorğu mərhələsi. Bundan sonraki mərhələlərdə bizim iki sorğumuz nəzərdə tutulub, intervyu formatında olan sorğular olacaq. Biri yenə də məcburi köçkünlər arasındadır. 1000-1100 nəfər arasında intervyu formatında olan sorğu olacaq. Bu daha dərinləşmiş sorğu olacaq. Onlayn sorğu bir qədər kütləviliyə nəzərdə tutduğu üçün, kütləvi sorğu olduğu üçün biz burada 50-75 min nəfərin hətta bir qədər də yüksək rəqəmlər gözləyirik iştirakçıların sayı baxımından. Ona görə suallar çox sadə, çox rahat. İştirak edənlər bilirlər ki, 5-6 dəqiqədə vaxt alır bu sorğuda iştirak edib cavablandırma. Amma digər sorğularımız isə daha dərin deməli, suallar olacaq və intervyu formatında olacaq. Digər bir sorğumuz isə sahibkarlar üçün nəzərdə tutulmuş sorğudur. Hansı ki, burada 250-300 nəfər deməli, sahibkar iştirakı nəzərdə tutulub və o cümlədən də məcburi köçkün olan sahibkarların. Biz istəyirik ki, bilək ki, sahibkarlar bu qayıdış prosesinə hansı töhfələri vermək istəyirlər, onların dövlətdən gözləntiləri nədir, hansı sektorlarda fəaliyyət göstərməyə üstünlük verirlər və onların da istəklərinin, gözləntilərinin nəzərə alınması təbii ki, həyata keçiriləcək. Yəqin ki, birinci sorğudan əldə edilən nəticələr ikinci sorğuda sualların formalaşmasında istifadə ediləcək, yoxsa necə? Xeyr, artıq ikinci sorğunun da, hansı ki, o qeyd etdiyim intervyu formatında olan sorğunun da deməli, anketi hazırdır. Yəni, artıq tədqiqat qrupu tərəfindən işlənilib və burada oxşar suallar da var təbii ki, onlayn deməli, sorğuda olan, anketdə olan sualların bəziləri burada da təkrar olunur. Amma qeyd etdiyim kimi, burada daha dərin və daha çox sayılı suallardan istifadə olunacaq. 22 fevralda başlanıldı sorğuya. Bəli, 22 fevralda başlanıldı. Nə vaxta qədər davam eləyəcək? 2 ay müddətində davam eləyəcək. Daha sonra ikinci sorğuya başlanacaq. Bəli, ikinci sorğuyu biz paralel də başlayacağıq. Yəni, bunu, o biri sorğuya o dərəcədə maneçilik yoxdur. Çünki bu onlayn qaydada davam eləyir. O biri sorğu isə canlı xeyir. Yəni, biz gözləməyəcəyik ki, birinci sorğu başa çatsın, sonra biz ikinci sorğunu keçirək. Paralel olaraq keçirilən bir sorğu olacaq. Artıq sorğu anketində ilkin versiyası hazırdır. Yəqin ki, sahibkarlar üçün olan sorğu. Sahibkarlar üçün sorğu daha sonraki mərhələdə başlayacaq, amma artıq onun da ilkin versiyasını işləyib sorğu anketini hazırlamışıq. Yəni bu sorğuları biz paralel olaraq götürməyi düşünürük. Necə düşünürsünüz? Həm sahibkarlarla olsun, həm qeyri-sahibkarlar olan məcburi köçkünlərlə olsun, kimlər sorğunu aparmalıdır? Elmlər Akademiyasının istənilən şəxsi bunu həyata keçirəcək, yoxsa bunun üçün xüsusi adamların dəvət olunması gözlənilir? Ümumiyyətlə, doğru olan nədir bu istiqamətdə? Ümumiyyətlə, mən hər bir işdə peşəkarlıqdan yanayam. Bu sorğunu Elmlər Akademiyası keçirmir. Bu, əslində, qeyd etdiyim ki, bu bir tədqiqat layihəsidir. Bu tədqiqat layihəsi adada icra olunur, dövlət sifarişi əsasında heç bir siyasi xarakter danışmır. Onu da tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. Adada bir tədqiqat qrupu formalaşdırılıb. Orada bir neçə məsələ Azərbaycanın bir neçə aparıcı təhsil və elmi tədqiqat müəssisəsinin mütəxəssisləri birləşiblər. Bura daxildə ada qeyd etdiyim kimi Azərbaycan Milli Elmlər Akademiyasının İqtisadiyyat İnstitutunun əməkdaşları var, Qafqaz Strateji Araşdırmalar Mərkəzinin və Azərbaycan Dövlət İqtisad Universitetinin deməli, mütəxəssisləri iştirak edirlər. O ki, qaldı sualımıza sorğunun kimlər tərəfindən həyata keçirilməsi, tədqiqatı tədqiqat qrupu həyata keçirir. Amma sorğuda isə bizim ayrıca sorğuçular qrupumuz var və bu sorğuçular peşəkar sorğuçulardır və onu da diqqətinizə çatdırmaq istəyirəm ki, həmin sorğuçular peşəkar mütəxəssislər tərəfindən bir neçə təlimdən keçiblər və bu təlim prosesləri başa çatdıqdan sonra artıq biz intervyu formatında olan sorğunu reallaşdırmağa başlayacaq. Beynəlxalq mütəxəssislərdən təlimlər alıblar? Xeyr, bizim Azərbaycanlı peşəkar mütəxəssislər tərəfindən bir neçə təlim görürlər bu sorğuçular. Bəs necə düşünürsünüz? Məsələn, bu tipli sorğuların həyata keçirilməsində beynəlxalq təcrübəyə ehtiyacımız var? Əslində, bir faktı qeyd edeyim ki, bilirsiniz ki, post-konflikt ərazilərdə, işğaldan azad olunmuş ərazilərdəki məsələləri mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı, deməli, bir qərargah, əlaqələndirmə qərargahı yaradılıb və bunun da nəzdində idarələrarası mərkəz fəaliyyət göstərir. O mərkəzin tərkibində işçi qrupları fəaliyyət göstərir. O işçi qruplardan da biri akademik və təhsil məsələləri üzrə işçi qrupdur. Bu işçi qrup təkcə yerli mütəxəssisləri deyil. Eyni zamanda beynəlxalq mütəxəssisləri də cəlb etməklə tədqiqatlar aparır. Bax, bizim apardığımız deməli, tədqiqat da bu qəbildən olan tədqiqatdır. Yəni, bu kimi məsələlərin həllində təbii ki, təkcə yerli mütəxəssislərin deyil. Mən düşünürəm ki, və o qaydada da həyata keçirilir, beynəlxalq mütəxəssislərin də təcrübələrinə ehtiyacımız var. Suallara baxanda görürsən ki, fərqli suallardır, fərqli yanaşmalar var, istədiyin cavabı ala biləcəyin suallardır. Bu istiqamətdə çalışan kimlər oldu və sualların tərtibatını hansı qurum mu deyim, hansı mərkəz mi deyim həyata keçirdi?
Bu bayaq qeyd etdi. Çox yaxşı sualdır. Suallardır. Təşəkkür edirik. Bu deməli sorğu anketi və bundan sonraki hazırlanır və hazırlanmış olan artıq bizim sorğu anketlərimiz tədqiqat qrupu tərəfindən onun mütəxəssisləri 15 nəfərdən ibarət bir heyətdir. Yəni sual da onlar hazırlayır. Bəli, bəli, bizlər hazırlamışıq sualları da və bu suallar o bayaq adını qeyd etdiyim 4 qurumun əməkdaşlarının birgə deməli əməyinin məhsuludur. Biz tədqiqatdan danışırıq, burada düz sorğu tipli tədqiqat aparılır. Tədqiqatın istifadə olunması mexanizmi də var. Bir də onu danışaq, tamaşaçıların diqqətinə çatdıraq. Nəticələr tam əldə edildikdən sonra bu tam olaraq necə istifadə ediləcək əldə etdiyiniz nəticə? Baxın, bayaq sizin həmkarınız da dedi ki, çox yaxşı suallar tərtib olunub. Bir qədər mən suallar haqqında məlumat verim. Çünki özünüz də qeyd etdiyiniz kimi bu tədqiqat məhz sorğunun nəticələrinin emalı nəticəsində o bizim deməli tədqiqat aparılacaq və sonra da təkliflər paketi hazırlanacaq. Biz burada bir neçə qrup suallar qoymuşuq da. Avtobioqrafik suallar təbii ki, bu məcburi köçkün olduğunu bilməkdən ötürü. Bizə məcburi köçkünlərin cavabları maraqlıdır. Digər şəxslərin cavabları maraqlı deyil. Məhz bu onlayn sorğuda. Deməli, biz suallar qoymuşuq ki, məsələn, nə vaxt köçmək istəyirsiniz, hansı sahədə işləmək istəyirsiniz, sonra köçmə prosesi zamanı özünüzmü köçmək istəyirsiniz, dövlətdən dəstəyimi istəyirsiniz, dəstək istəyirsinizsə hansı dəstək istəyirsiniz, maddi dəstək yoxsa təşkilati dəstək, bu kimi suallar var. Məsələn, dövlətdən dəstək ilə bağlı cavablara baxmısınız heç? İlkin olaraq, bəli, bəzi nəticələri biz bilirik. Məsələn, necə nəticələr əldə etmişsiniz, bizimlə bölüşərdir? Bir sıra insanlar təbii ki, deyirlər ki, dövlət müəyyən dəstək etsin. Yəni, dövlətin dəstəyi olmadan çətin olar. Amma elə insanlar da var ki, təbii ki, deyirlər ki, mənim üçün fərq etməz. Əsas odur ki, mən qayıdım o torpaqlara. Yəni, insanlarımızın ruh halını özümüz də gözəl bilirik. 30 il biz bu günlərin həsrətini yaşayıb bu insanlar. Hamı öz ata-baba yurduna təbii ki, qayıtmaq istəyir. Amma biz bilirik ki, bu insanların burada 30 il ərzində, köçkünlük dönəmində, yəni uyğunlaşdıqları, yaşadıqları bir həyat tərzi olub, bir şərait olub. Onların əksəriyyəti artıq özlərinə müəyyən həyat qurublar. Biz bilirik ki, iş qurublar, hətta bunların arasında sahibkar olan insanlar da var. Və təbii ki, bu qayıdış prosesində bunlar müəyyən çətinliklər yaradacaq. Və ona görə də biz əvvəlcə bilməliyik ki, nə qədər insan qayıtmaq istəyir və bu insanların sayına uyğun olaraq biz təbii ki, oradakı bu həyat təminatı sistemlərinin qurulmasıdır. Tutaq ki, nə qədər bağça yaradılmalıdır, nə qədər orada məktəb tikilməlidir, nə qədər səhiyyə müəssisəsi tikilməlidir. Bunlar hamısı proqnozlaşdırılmalıdır. Və ona görə də mən düşünürəm ki, bu tip deməli sorğu, yəni bunu bizim özümüz apardığımız üçün deyil, ümumiyyətlə yəni bu tip sorğular reportasiya prosesinin səmərəli təşkilində çox vacib rol oynayır. Rəsmi xan, baxın, biz bilirik ki, burada operativ hərəkət çox vacibdir Qarabağa qayıdış prosesində də. Və siz qeyd etdiniz ki, birinci sorğu 2 ay müddətində davam edə bilər, ikinci sorğu bununla paralel də apara bilər. Tam olaraq yekunlaşma yaya təsadüf edəcək, yoxsa necə? Əslində, bu layihənin müddəti bir il nəzərdə tutulub, amma biz təbii ki, daha tez, öz-özünə qeyd etdiyiniz kimi, bu çox, necə deyə, bir qədər tez, daha tez reallaşdırılması nəzərdə olan bir məsələ olmalıdır. Çünki qeyd etdiyim kimi, insanlar qayıtmaq istəyirlər. Hətta bilirsiniz, Qarabağ savaşı başa çatandan sonra insanlarımız var idi ki, öz dədə-baba yurtlarını görməkdən ötürü minalanmış ərazilərə belə getdilər və biz kütləvi informasiya vasitələrində bu cür xəbərləri oxuyurduq. Hətta onların arasında minaya düşənlər də oldu, həyatını itirənlər də oldu. Bu da təbii ki, insanların o 30 illiyə yaxın bir dönəmin həsrətinin nə qədər güclü olduğunu göstərir. Amma yəqin ki, biz daha tez, yəni aprel ayında biz ilkin nəticələri hökumətə təqdim edəcəyik. Sorğunun biz bilirik ki, əsas məqsədi odur ki, Qarabağa qayıdış effektiv şəkildə həyata keçirilsin. Neçə faizli bir töhfə verəcək bu sorğu ki, Qarabağa qayıdış effektiv şəkildə həyata keçirilsin bu proses? Biz bunu deyə bilmərik ki, konkret olaraq mən sizin bu sualca cavab verə bilmərəm ki, neçə faiz deyəcək. Yəni, bu bir qədər çətin məsələdir. Amma mən düşünürəm ki, bəli, bu çox vacib məsələdir. Bayaq da qeyd elədim ki, yəni, bilməliyik ki, nə qədər insan qayıdacaq. Yəni, bu soru ona görə biz dönə-dönə çıxışlarımızda deyirik ki, məcburi köçkünlər heç də çəkinməsinlər ki, bu sorğuda iştirak edərik, hər hansı bir öhdəlik yaranar, sonradan nəsə problem yarana bilər. Bu, heç bir siyasi xarakter daşımayan sorğudur. Bu, sadəcə onların istəklərinin öyrənilməsinə və nə qədər insanımız qayıtmaq istəyir, hansı mərhələdə qayıtmaq istəyir və s. qayıdışdan sonra nələr gözləyir dövlətdən. Bax, bütün bunları öyrənmək üçün olan bir sorğudur. Amma təbii ki, biz bilirik ki, bizim bu tədqiqatın nəticəsi, bu sorğuların nəticəsi təbii ki, öz töhfəsini verəcək. Amma onu konkret
rəqəmdə ifadə etmək təbii ki, mənim üçün çətindir. Bugün Rəsmi olmaq hazır deyiləm. Çox təşəkkür edirik sizə. Ümid edirik ki, biz effektiv nəticələri bir gün bu studiyada sizinlə müzakirə edəcəyik. Çox sağ olun. Çox sağ olun. Yəqin ki, yaxın gələcəkdə biz artıq nəticələrlə bağlı danışacağıq. Təşəkkür edirik. Minnətdarıq. Məhsullar oldu söhbətimiz, həm də faydalı oldu. Yeri gəlmişkən sorğuda siz özünüz də əgər məcburi köçkünsüzsə, indiyə kimi məcburi köçkünsüzsə, onda iştirak eləyə bilərsiniz. Digər şəxslər də, azərbaycanlılar da bu sorğuda iştirak eləyə bilər, amma nəzərə alın ki, sizin verdiyiniz cavablar sonda sayılmayacaq. Biz digər bir istiqamətdə müzakirə aparacağıq, iqtisadi bir mövzunu işıqlandıracaq. Artıq bugün sizə xəbərini verdik ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da Türkiyə ilə Azərbaycan arasında preferensial ticarətlə bağlı sənədi imzalayıb, təsdiqləyib. Preferensial ticarət martın 1-dən, yəni bu prosesə artıq start verilib. Bu istiqamətdə danışacağıq. İqtisadçı Xalid Kərimli hazırda bizimlə birbaşa bağlantıdadır. Xalid bəy, salamlayırıq sizi. Xoş gəlmisiniz efirimizə. Hər vaxtınız xeyir. Xalid bəy, biz bilirik ki, Azərbaycanla Türkiyə arasında ticari əməliyyatların həcminə baxsaq, 5 milyarda yaxın bir rəqəm görürük və yaxın, səhv etmirəmsə, 5 il ərzində bunu artırmaq niyyətindəyik. 15 milyarda qədər artırılması nəzərdə tutulur. Sırf bu imzalanan sənəd necə təsir göstərəcək? Bu rəqəmləri istənilən vaxtda görməyimizə imkan verəcəkmi? Final xanım, sənəd əslində başlanğıcdır. Yəqin ki, mən əminəm ki, burada genişlənəcək sənədin əhatə dairəsi, xüsusən də bu tətbiq edilən idxaldan azad olunan və yaxud da idxal vergisindən azad olan və yaxud da idxal rüsumu yumşaldılan malların siyahısı artırılacaq. Sənəd Türkiyə ilə Azərbaycan arasında rüsumlu, müəyyən kvotalı rejimlərin aradan qalxması üçün başlanğıc sənəddir. Burada nədir məsələ? Əsas sənəd əslində giriş kimi çox yaxşıdır. Mən sadəcə bu əhatə olunacaq, tətbiq olunacaq məhsul siyahısının genişlənməsindən danışırdım. Məsələ ondan ibarətdir ki, azad ticarət ümumiyyətlə hər iki dövlətin xeyrinə olan məsələdir. Xüsusən də Azərbaycan MDB məkanında bir azad tarifsiz ticarətlə üzvüdür MDB məkanı olaraq. Yəni burada imkan verirdi ki, xüsusən də Rusiya, Qazaxıstan və digər ölkələrin istehsalçıları Türkiyədən üstün mövqə keçsin. Yəni biz Türkiyədən malları idxal edəndə müəyyən rüsumlar ödəyirik sərhəddə. Və nəticə itibarilə də bu türk istehsalçıları üçün biraz əlverişsiz şərait yaradır. Yəni, baxmayaraq ki, daha keyfiyyətli, bəlkə də daha ucuz olan məhsul ödənilən idxal rüsumları sayəsində gəlib rəqiblərinə qarşı, yəni o MDB məkanı deyə ölkələrinə qarşı daha uyğunsuz vəziyyətə gəlib çıxırdı. Bu getdikcə yəqin ki, bu ticarəti genişləndirmək niyyəti ona gətirib çıxaracaq ki, bu sənədin tətbiqi dairəsi genişlənəcək və Türkiyə şirkətləri də digər ölkələrdəki, ən azından MDB ölkələri kimi eyni statusa tədrizən gəlib çıxacaq. Bizim marağımız nədir? Bizim marağımız ondan ibarətdir ki, bir, ümumiyyətlə, mən liberallaşma və özəlləşdirmə tərəfdarı kimi bu xarici ticarət əlaqələrinin liberallaşdırılması da düşünürəm ki, bizim marağımıza uyğundur. Bu, ən azından səmərəli istehsalın formalaşmasına gətirib çıxaran məsələdir. Onsuz da yerli istehsalçıları xarici istehsalçılarla müqayisəsində bir logistik üstünlüyü var, çatdırma, vaxt baxımından, yəni müəyyən baza üstünlükləri var. Buna əlavə də rüsumlarla və yaxud da kvota tədbirləri ilə gücləndirməyə gətirib ona çıxarır ki, daxili istehsalçılarımız bir qədər daha çox bu proteksionizm tədbirləri nəticəsində üstün mövqəyə çıxırlar və bu da səmərəsiz istehsalın formalaşmasına gətirib çıxarır. Sənəd əslində çox böyük sahələri əhatə eləmir. İndi baxsaq, orada iki dənə əlavəsi var. Müəyyən meyvələrdir, pendir növləridir, şəkər növləridir. Xalid məlim, bəs necə düşünürsünüz? Hansı daha başqa sahələri əhatə etməlidir? Mən sizin fikirlərinizdən onu anlayıram ki, siz daha geniş əhatəli bir sənədlə qarşılaşmaq istəyərdiniz bir iqtisadçı kimi. Əlavələriniz ola bilərdimi? Yəni, siz bir iqtisadçı kimi şəxsi yanaşmanız?
Bəli, ümumiyyətlə Türkiyə-Azərbaycan iqtisadi əlaqələrinin, ticarət əlaqələrinin artması çox yaxşıdır. Ancaq ümumiyyətlə mən Azərbaycan milli sahibkarlığının, Azərbaycan milli biznesinin, Azərbaycan milli istehsalçılarının marağın müdafiə baxımından deyirəm ki, hesab edirəm ki, xüsusən də ölkədə istehsalı mümkün olan xam mal, material, yarım fabrikat, bütün bunların hamısı vergi və rüsumdan azad olsun. Hansı ki, bunların istehsalı ölkə daxilində mümkündür. Yəni, əgər biz hansısa hazır məhsulu istehsal ediriksə, bunun xam malının, yarım fabrikatının idxalı zamanı ortaya çıxan bütün rüsumların azaldılması bizə ciddi ziyan vurmayacaq. Yəni, nəticə etibarilə bizim o sahibkarların istehsal elədiyi məhsulların maya dəyərini aşağı düşməsi. Və dediyiniz istiqamətdə olan bu malların mallarla bağlı niyə məsələ sənəddə öz əksini tapmayıb sizcə? Ola bilərmi ki, bütün bunlar yaxın gələcəkdə gerçəkləşdirilsin? Bilirsiniz, Azərbaycanın ixracının 90%-nə yaxını bu neft və qaz məhsullardır. Biz zaman-zaman bu baxımdan bir qədər bu neftin qazın bizə verdiyi lüksdən, rahatçılıqdan, daha rahat pul qazanmaqdan ona gətirib çıxarıb ki, həm ölkədə qeyri-neft sektorunun inkişafını biraz təxirə salmışıq, biraz diqqət eləməmişik, biraz hesab eləmişik ki, məhdud mühitdə, qapalı mühitdə daha yaxşı inkişaf eləyə bilər. Yəni, bu cür bir neft dollarları bizə biraz rahatçılıq yaradıb. İndi isə artıq 2015-ci ildən ortaya qoyulmuş əsas strateji hədəf və ardıcıl strateji hədəf odur ki, qeyri-neft sektorunu inkişaf elətdirək. Bu baxımdan da artıq ticarət münasibətlərinə, xüsusən də Azərbaycanda yeni-yeni formalaşan istehsal sahələrinə mane törətməmək şərti ilə iqtisadiyyatda ticarətdə tətbiq olunan məhdudlaşmaların tədricən azaldılması lazım. Yəni, bu istiqamətdə, belə deyək də, xüsusən də biz Türkiyənin mən bu sənəddə maraqlarını daha çox ciddi qorunduğunu hesab edirəm. Ancaq yenə də biz başlamalıyıq, xüsusən də daxildə də istehsalını formalaşdıra biləcəyimiz sahələrin istehsalın məhsulun maya dəyərini formalaşdıran, məhsul istehsalında istifadə olunan xam mal, yarım fabrikat, aralıq məhsul, hamısını düşünürəm ki, ümumiyyətlə təkcə Türkiyə ilə, bütün dünya ilə rüsumlarını ləğv eləməliyik. Çünki Azərbaycan balaca iqtisadiyyatdır. Burada nə bütün hər şeyi biz istehsalın bütün zəncirini özümüzdə istehsal eləyə bilərik, nə bizim o təbii resurslarımız buna imkan verir ki, hər şeyi bunu edək, nə insan potensialımız imkan verir. Ona görə də biraz da düşünərək, daxili bazarı gələcəyin fikirləşərək hesab edirəm ki, xarici ticarətdə liberallaşmanı artırmalıyıq ciddi surətdə. Xalid müəllim, siz xam mal sənayesini qeyd etdiniz, xam mal məhsulları ilə bağlı məsələləri qeyd etdiniz. Burada emal sənayesinin payına düşən nələrsə var bəs. Çünki biz bilirik ki, emal olunmuş məhsulları da ixracda, onların payını da artırsaq, bu qeyri-neft sektorundan daha yaxşı geri dönüşlər eləyə bilər. O baxımdan Azərbaycan iqtisadiyyatında xüsusi adımlara ehtiyac var. Mən elə onu vurgulamağa çalışıram ki, baxın, bizim MDB ilə nə xam mal, nə yarım fabrika, nə də hazır məhsulda idxal rüsumumuz yoxdur. Nə biz ora ixrac edəndə MDB məkanı, nə də MDB məkanından idxal olunanda heç bir rüsum yoxdur, rüsumsuz ticarətdir. Ancaq ki, digər ölkələrə gələndə isə burada 5-15 və yaxud da daha çox rüsumlara biz şahidlik eləyirik. Nəticə etibarilə Rusiya istehsalçıları, MDB istehsalçılarının bizim daxili bazarda bir üstünlüyü formalaşmış olur digərləri ilə müqayisədə. Bunun özü imkan, bilirsiniz, elə bil ki, Azərbaycan istehsalçıları üçün də biraz çətin vəziyyət yaradır. Yəni, biz Rusiyadan hazır məhsulu rüsumsuz idxal eləyirik və nəticə etibarilə özümüz istehsalımızı təşkil edəndə təkcə Rusiyadan, MDB məkanından yox, bütün dünyadan, Çindən, Türkiyədən müəyyən xam mal material almaq məcburiyyətindəyik. Onda nəticə nədir? Biz materialları idxal edərkən, yarım fabrikatları idxal edərkən rüsum ödəmək məcburiyyətində qalırıq. O da ortaya ona gətirib çıxarır ki, MDB məkanında, xüsusən də Rusiyada istehsal olunmuş məhsullar rəqabət qabiliyyətli olur. Çünki heç bir rüsum olmadan bizim bazara girmiş olur. Bizim istehsalçılarsa indi hansısa sahədə rəqabət aparmaq istəyənlər öz istehsalını təşkil eləyərkən məcburi idxal rüsumları ilə qarşılaşırlar, material və ya məmul idxal edilərkən. Nəticə etibarilə rusların hazır məhsulu bizim bazarda daha yaxşı at oynatmış olur. Xalid müəllim, çox sağ olun. Vaxt
Vaxtımız bitti, onu baxmayalım. Liberallaşma davam etməlidir. İndi Türkiyə bizim strateji partnerimizdir, buradan başlamalıyıq. Tədricən, belə deyək də, Azərbaycan iqtisadiyyatının bu liberallaşdırılması, xarici ticarətin liberallaşdırılması tədbirləri davamlı olmalıdır. Bu, səmərəli ölkə iqtisadiyyatının qurulmasına təkan verəcək. Minnətdarıq sizə. Tamaşaçılar xəbərdar olsun ki, birbaşa bağlantıda iqtisadçı Xalid Əli Kərimli ilə özür istəyirəm, danışdı və son prosesləri müzakirə etdik. Türkiyə ilə Azərbaycan arasında preferensial ticarət istiqamətində hansı işlər görüləcək sənəddə əksini tapan məsələləri təhlil etdik. Növbəti saatda yenidən qarşınızda olacaq. Yenilənən xəbərlər və müxtəlif müzakirə mövzuları ilə bizi izləməyə davam edin. Hələlik. Hələlik.